Su təhsilatı üstündə başlayan mübahisə iki post-sovet ölkəsi Qırğızıstanla Tacikistan arasında toqquşmaya çevrilib. Sərhəddə 6 saatlik atışmadan sonra tərəflər arasında nəhayət qoşunları geri çəkməklə bağlı razılıq əldə olunub. Tacikistanla sərhəddəki silahlı münaqişə nəticəsində həlak olan Qırğızıstan vətəndaşlarının sayı 31-ə çatıb. Səhiyyə və Sosial İnkişaf Nazirinin sözçüsünün məlumatına əsasən, qarşıdurmada 154 nəfər xəsarət alıb. 43 yaralı təyyarə ilə Bişkəkdəki tibb müəssisəsinə çatdırılıb. Onlardan ikisinin vəziyyəti ağırdır. Tacikistan tərəfinə gəlincə isə 10 nəfər ölüb, 90-ı yaralanıb. Xəsarət alanlar arasında şəhərin meri də olub. İnsidentdən sonra hər iki ölkənin rəsmiləri neytral zonada görüşüb. Tərəflər dövlət sərhəd xəttindən qoşunları geri çəkmək barədə razılığa gəlib. Qırğızıstan və Tacikistan arasında əldə olunmuş atəşkəs sazişinin belə insidentlərin qarşısını alacağına ümid edirik. Bu sözləri Rusiya prezidentinin köməkçisi Dmitri Peskov deyib. Qeyd edib ki, rəsmi Moskva vəziyyəti yaxından izləyir. Bununla yanaşı atəşkəsin əldə olunmasını da müsbət qarşılayır. İki ölkənin sərhəd rayonlarının mülki vətəndaşları arasında başlayan insident sonradan Qırğız və Tacik hərbiçilər arasında silahlı toqquşmaya çevrilib. Toqquşmalar 6 saatdan çox davam edib.